Sizin sevilen ifalarınız çoxdur. Yaraşaydım mahnısı daha çox seviləndi. Sən nə bilirsən, ama... yaraşaydım seviləndi, ya yaraşmayan seviləndi. Bəyənirəm, o yüzden bilirəm. Sən Allah, hədinə mən bəyənirəm də. Mənim yaraşaydımdan qabaq, bir 100 daha mahnım olub, axırda yaraşaydım olub. Mən onu bəyənirəm. Sağ olmayaydı. Yaşı ona çatır, o vaxt o balazaydı, onu da bilmirəm. Mənə bak, bu da hərdən düz danışır ha. Yox, yox, yaxşıdır. Yaxşıdır, hədisi. Remix'i nə vaxt çıxartmaq istəyirsiniz? Neyini? Remix'i. Remix. Remix nədir lan? Remix. O nə bənədir? Remix nədir? Mən bu sözün dili bilmirəm. Bundan? Bir daha bundan satmırdı məndə, remix satmırdı. Əyləş, gördün remix'i də, bir daha remix satmırdı.